Bu musun gıdası, bir hikmet bir söz. Derdimizin devası, yüz hikmetli söz. Dahilerin sedası, min hikmetli söz. Aktarak arayak, söz içinde söz. Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Hər həftə olduğu kimi, bugün də söz içində söz verilişi evlərinizin qonağıdır. Matəm günləri, hüzün günləri yaşayırıq. Əbi Əbdillah İmam Hüseyin əleyhissəlamın şəhadət günləridir. Yəni artıq üzü Ərbəyinə gedirik, artıq Ərbəyin eşqiyinə yaşayırıq. Allahdan arzum budur ki, Allah bütün arzu çəkənlərə, arzu edənlərə Ərbəyin ziyarətini və şəfaətini nəsib eləsin inşallah. Ümid edirəm ki, bu Məhərrəm ayının əvvəl günlərində, yəni Aşura günündə, Tasua günündə, ta Məhərrəmin birindən bugünkü günə qədər həm evlərdə, həm məscidlərdə, həm Hüseyniyyələrdə, nəinki Azərbaycanımızda, hətta qeyri-devlətlərdə, yəni İmam Hüseyn ağanın matəm günləri, hüzün günləri qeyd olunur. Və mən hər bir kəsə bu yolda müvəffəqiyyət arzu edirəm. Qoy qəlbiniz, eşqiniz, ruhunuz İmam Hüseyn ağadan ayrı düşməsin inşallah. Təbii ki, mənim hər həftə çox dəyərli qonaqlarım olur. Amma bugün studiyamızın qonağı, Azərbaycanımızın dəyərli oğlu, gözəl şair dostumuz, qəlbi Həzrəti Əlinin eşqi ilə döyünən və Əlinin evlatlarının eşqi ilə döyünən mənim çox əziz dostum, qardaşım və eyni təqdirdə qoyub bu cür təqdim edim ki, İncəsənət Universitetinin müəllimi, hamısının əzizi Aslan Aşiqdir. Məlim, xoş gəlmişsiniz. Mən də salamlayıram öz növbəmdə sizləri və dəyərli tamaşaçılarımızı. Və bir də qeyd etmək istəyirəm ki, sizin kanalın rəhbərliyinə, siz başda olmaqla bütün xidmətçilərə öz dərin minnətdaram bilirəm ki, mən dəvət etmişsiniz bu verişə. Və bəli, Ərbəyinə yaxınlaşırıq və bu Məhərrəm ayında İmam Zaman ağa başda olmaqla bütün əzadarlara baş sağlığı verirəm. İnşallah irəli dəqiqələrdə şeirlə xidmətiniz olar. İnşallah. Aslan, bax, mən artıq Məhərrəm ayla bağlı olan verilişlərimizdə fəqət 1-2 sual ünvanlayıram. Bu da yəni evdə olanda düşünürdüm ki, mən gələn qonağıma, şairimə, məddahıma, yəni bu Məhərrəm aydır. Təbii ki, bizim verilişimiz bir mədəniyyət verilişidir. Yəni burada şairlərimiz olur, yazıçılarımız olur, məddahlarımız olur, ilahi nəğmələrin ifaçıları olur. Yəni adi günlərimizdə müəyyən onların həyat təcrübəsi ilə və ya onların müəyyən onlara yaxın olan suallarla müraciət edirəm, amma yəni bu hüzün günləri olduğu üçün hey düşündüm ki, mən qonaqlarıma hansı sualı verəm, fəqət bu sualı tapdım. Bax, bugün Aslan Aşiq, bizim çox dəyərli qardaşımız və gözəl müəllimimiz, təbii ki, bugün Əhlibeyt şairi. Bu cür Allah tərəfindən böyük bir dənə yük qoyulub müəllimin boynuna və bu yükü də daşıyır qəlblə, eşqlə bu göz qabağındadır. Tamam, şairliyi qoyaq kənara. Bir anlıq şairliyi qoyaq kənara. Məhərrəm ayı. Bax, misal üçün Tasua və Aşura gününə nəzər salaq. Bax, o günlərdə bizim Aslan hansı hissləri yaşayır? Mənim üçün yəni şairlik qoyuruq kənara. Məsələn, mən məddaham, məddahlı qoyuram kənara ki, mən bir bəndə olaraq həmən günləri hansı hissləri yaşayıram? Necə əzadar oluram? Bax, bizim Aslan Aşiq həmən günlərdə hansı hissləri yaşayır? Biraz bundan danışaq inşallah. Düzü, mən də belə deyərdim ki, bir çoxlarımız kimi əslində əza saxlayırıq. Ancaq o qeyd elədiyiniz Tasua və Aşura günləri bildiyimiz kimi müəyyən qədər seçilir. Yəni bu seçilməyə də bilməz məlum məsələdir. Bir şey var ki, düzdür, Məhərrəm ayından Ərbəyinə qədər ümumiyyətlə göz yaşı müəyyən qədər tökürük. Amma bu iki gündə məxsusi günlərdir ki, insanın, məsələn, elə günlər var ki, məclisdə oluruq da, indi müəyyən məclislərdə oluruq, məclis başlayandan sonra kimi əza saxlayırıq. Amma sadəcə olaraq göz yaşının axma, belə deyək də, biri var ki, bir 3-4 dəqiqə mi deyim, 5-10 dəqiqə o halı yaşayırsan, amma Tasua ilə Aşura ondan seçilir ki, həmin Ərəfədə sən məclis başlayandan axıra kimi, yəni o qeyri-ixtiyarı, bir ixtiyar gözyaş və hakim ola bilmirsən. Yəni buna ilə mənim üçün xarakterikdir o günlər. Bir də mən bunu qeyd eləmək istəyərdim ki, həmin günlərin halı bir başqadır. Yəni Allahla münacatında bir başqa hal hiss eləyirsən, sırf düz
düzdür ki, o biri günlərdə də İmam Hüseynə xatir istəyirsən, amma o Təəssüa, Aşura tək İmam Hüseynə əleyhissalamla bitmir. O digər şəhidlərimizlə, xanım Zeynəbin özü ilə elə bir hal gətirir ki, insana tam başqa cür. İstəyirsən ki, elə həmin anı kaş getirəydi, Allah yaşayaydın, orada ağanın yanında olaydın. İndi əlindən nə gəlirdisə eləməyi istəyərdim. Yəni belə bir haldır. Yəni bu iki günü mən onunla vurğulamaq istəyirəm ki, o biri məclisləri, yəni əvvəldən axıracan göz yaşı tökə bilməsən, indi niyə yalandan deyək ki, başdan axıracan ağlayırıq? Yox. Amma bu iki gündür ki, Allah özü də şahiddir ki, bir ixtiyar hakim ola bilmirik. Yəni qəlbimizdə o inilti, sızıltı kəsilmir. Həqiqətən elədir. Təəssüa artıq daxil olan gecədən görürsən ki, məsəl üçün mən bu illəri artıq 15 ilə yaxındır ki, mən Dərbənd şəhərində oluram. Təəssüa Aşuranı, yəni bu 13-17 gün orada oluram. Və o gecə ki var, o təbii ki, Azərbaycanımızda da bir ay qədən elə bu cür olub ki, biz göz açıb bu cür görmüşük ki, gecəni yatmarıq səhərə qədər, Təəssüa gecəsi səhərə qədər əzadarlıq olar, ya məscidlərə gedərik, ya pirlərə gedərik. Yəni o vaxt Sovet dönəmində biraz başqa cür idi, yəni ziyarətləri gəzərdik, o cür. İndi yəni, daha getdikcə biraz inkişaf, bəli, ibadət eləmək lazımdır, çünki həmən gecə xeymələrdə ibadət olunardı, zikr olunardı. Yəni indi artıq biraz format dəyişilib, yəni haqq və həqiqət necə olubsa çalışırıq onları icra eləyib. Ümumən bu idi ki, hal tamam bir başqa idi həqiqi mənada. Yəni insan il bə il görürsən bir söz eşidir. Bilmədiyin bir şeyi bilirsən, bilmədiyin bir sözü eşidirsən, çalışırsan ki, üzü ona yönələsən, onu həyata keçirdəsən. Doğrudan da ki, mən keçən həftənin verilişlərində də şair dostlarımıza, mədlah dostlarımıza biri dedi ki, mən filan hadisəni yadıma salıb, o hadisəni yaşamışam Təəssüanı. Mən biri dedi, mən filan ağamızın bir vida səhnəsi mənim gözümdə həmişə canlanır, amma doğrudan da ki, Allah Teala bizi nə qədər ömür vəfa edibsə, qoy elə Allah Teala gözümüzün yaşı təki Məhərrəm ayında, nəinki Məhərrəm ayında, hər Hüseynin adı gələndə qoy gözümüzün yaşı axsın, qoy gözümüzün yaşı fəqət İmam Hüseyn Əhl-i Bey üçün, bir də etdiyimiz günahlar üçün axsın. Allahdan sizə uzun ömür diləyirəm, qələminizə bərəkət diləyirəm inşallah. Aslan mənim, istəyirəm, mən verilişin əvvəlində bir söz qeyd edirəm ki, bizim Əli şairi, Əlinin evladlarının şairi, bu cür sizi qeyd edirəm. Çünki mən sizi bu cür sevmişəm, bu cür tanımışam. İstəyərdim elə Əlinin adı ilə başlayaq. Ya Allah. Olur. Ya Allah. Bismillahirrahmanirrahim. Kimdir bilmək bizə vacib, Əli ibn-i Əbi Talib? Kimdir bilmək bizə vacib, Əli ibn-i Əbi Talib? O cür etmişdi vəfa kim? Anıb öz Rəbbini daim, ona Cibril özü xadim, o bəlağətli bir alim, o ədalətli mühakim, demə tək nəfsinə hakim, olub hər cəngidə qalib, Əli ibn-i Əbi Talib. Əli gör bir necə sərvər, Əli gör bir necə rəhbər, Rəsulallahla bərabər bölüşüb cəngi sərasər, yox ikinci elə bir ər ola peyğəmbərə yavər, həm olub bayrağa sahib Əli ibn-i Əbi Talib. O şücayətdə qiyamət eləyən əhli rəşadət, o qiyamətdə şəfaət eləyən əhli hidayət, o ibadətdə ibadət eləyən əhli səxavət, verər alsanə məvacib Əli ibn-i Əbi Talib. Onu sevməz ki münafiq, onu sevməz vəli fasiq, ona mömin olar aşiq, ona aşiq özü xaliq, o da öz şəninə layiq, qalıb öz Rəbbinə sadiq, nə gözəl eşqə münasib, Əli ibn-i Əbi Talib. Olub ustad ona taha, yox o cür sahibi təqva, onu aldatmağı hətt da bacara bilmədi dünya, necə bir kəsdir o mövlav, bəşərət tay deyil əslav, nə mələklə mütənasib, Əli ibn-i Əbi Talib. Özü haqq olsa da məsum, olub haqqından o məhrum, keçirib ömrünü məzlum, neçə il möhnətə məhkum, fəqət hər bir kəsə məlum, nə üçün oldu qədruxum, ola peyğəmbərə naib, Əli ibn-i Əbi Talib.
Əli haqqında düşüncə, bürüyər qəlbi sevincə, yerə hər ayə enincə, olub agah yetərincə, neçə xəttat olub incə, qələm əhli fəqət öncə, seçilib Qurana katib Əli İbni Əbi Talib. Edə aslan bəni avdəm, onu öz könlünə həmdəm, tapar ol dərdinə məlhəm, nə çəkər qüssə kədər qəm. Ona həm aşiq olar, həm dili zikr eyləyər ərdəm, nə zikr eyləyər? Əli İbni Əbi Talib, Əli İbni Əbi Talib. Ay maşallah, ay maşallah məlim, maşallah, maşallah. Allah Əlinin ziyarət və şifaətin həm sizə, həm onun adını zikr edənlərə nəsib eləsin inşallah. Doğrudan da Ağa Əmirəl-Möminin Əli Əsəlamın tərifi, biz kimi Əlini tərif edəyik? Biz nəçiyik ki, adımıza bizim Əli aşıq deyələr? Yəni, Əlini Allah tərif edəyik. Doğrudan da aslan Allah qələm və bərəkət versin. Mən bir daha sizə özlərin təşəkkürümü bildirirəm. Təbii ki, verilişimizi izləyənlər, söz içində söz verilişini izləyənlər, mən belə qeyd edərdim ki, mən heç vaxt bu sualı sizlərə ünvanlamamışam. Çalışıram hər dəfə könlünüzü, ruhunuzu oxşayan şairli məddahlarımızı verilişimizə dəvət edəm. Amma veriliş, yəni artıq fotolar sosial şəbəkədə, hətta mənim öz səhifəmdə paylaşılarkən, elə sizin fikirləriniz də mənim üçün önəmlidir. Hansı qonağı verilişimizdə görmək istəyərdiniz? Təbii ki, ola bilsin ki, mənim yaddaşımda bir o qədər qalmaya, ola bilsin ki, mən ola bilər də insanım, bir günahkar bəndəyəm. Yəni, xatirəmdən, düşüncəmdən, bir az yəni, zəiflikdən ki, mən onu yada sala bilmirəm, siz mənim yadıma salın ki, kimi verilişimizdə görmək istəyərsiniz. Bu mənim üçün çox önəmlidir. Mənim üçün hər bir Əhl-i Beyt şairi, hər bir Əhl-i Beyt məddahı mənim üçün çox dəyərlidir. Verilişimizin qapları da hər bir gözəl Əhl-i Beytə xidmət edən kəslərin üzünə açıldı. Mən bir daha Global TV-nin bütün əməkdaşlarına, başda rəhbərliyimiz olmaqla burada xidmət göstərən bütün dostlarımıza can sağlığı, uzun ömür, müvəffəqiyyət arzu edirəm. Verilişimiz Məhərrəmlik verilişidir, verilişimiz İmam Hüseyn verilişidir. Bax, Ağa İmam Hüseyn əleyhissalam, təbii ki, əgər İmam Hüseyn əleyhissalam olmasaydı, din aradan gedərdi. Bax, bugün aslan aşiq bir pedaqoq kimi, bir müəllim kimi və eyni təqdirdə bir şair kimi. Bugün İmam Hüseyn əleyhissalamdan yazılan yazılara və ya gənclərimizin yazdığı yazılara, və yaxud da ki, dahilərimizin yazdığı yazılara, onlardan qidalanırmı, onlardan bir oxuyurmu, yəni bir dərs alırmı? Bu mənim üçün maraqlıdır ki, bu Aslan Aşiq təbii ki, şairdir artıq neçə illərdir. Amma məhz İmam Hüseyn əleyhissalamın həyatı və ya nəzmi, hər hansı bir şairlə götürüb onun bir mərsiyəsini deyim, bir qəsidəmi, böyle bir nəzərdən keçirib ya yox. Amma tam səmimi. Olar əlbəttə. Bəli, düzü çox dinləyirəm, qulaq asıram, olur öz məddəhlarımızdan da, şairlərimizdən də, yəni Cənab Azərbaycandan, yəni İran şairlərindən də olur ki, çox qulaq asıram. Ancaq ən çox düzü mənim təbiətimdə, xarakterimdə o var ki, mən dinləməkdən çox oxumağa daha çox meyilliyəm. Yəni ki, kitab İmam Hüseyn haqqında ən çox belə deyim də, kitablardan oxuyanda daha çox təsirlənirəm, nəyin ki, düz ki, mahnılar da təsir qoyur, amma bir şey var ki, oxuyanda, belə deyim də, mahnı ilə o qədər hadisəni tam dolğun, məsəl üçün, belə deyim də, müəyyən bir mərsiyə, müəyyən bir mahnı da hadisələrin, o Kərbala hadisəsinin müəyyən bir hissəsini əldə eləyə bilirsən. Amma tarix ki, oxuyursan, başdan axıraz kimi oxuyanda orada müxtəlif hadisələr, müxtəlif məqamlar var ki, haldan hala sala bilirsən. Bu bir. Bir də ki, ən çox xoşlayıram möizələrə qulaq asmağa. Bizim dəyərli ruhanilərimiz var ki, onların möizələrindən çox təsirlənirəm. Yəni ki, mən özüm Əhl-i Beyt yazarı olsam da, məddahlarla bir olsam da, belə deyim, əgər səmimi dediksə, mən bunlardan çox, yəni özümüzdən çox ruhanilərin möizələrinə daha çox qulaq asıram. Yəni ruhum düzdü bunlarla da qidalanır, amma o möizələrin qoyduğu təsiri mən bu tərəfdən ala bilmirəm. Hərçənd ki, özüm də yazıram bu haqda, amma yəni
onlardan daha çox. Çünki bir söz dediyimdə sizə bizim şeirlərin əksəriyyəti, yəni bunu tək mən yox, bir çox əhl-i beyt yazarlarımız, şairlərimiz təsdiqləyir ki, o xutbələrə qulaq asıb təsirlənib ilhamlanırıq, kitabdan oxuyub ilhamlanırıq. Yəni ki, o nöqtəyi nəzərdən onlar mənə daha çox təsir eləyir. Gözəl, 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 gözəl. İnan ki, mən bu sizin bu xarakterdən zövq aldım. Çünki niyə? Maariflənmə özü böyük bir dənə şərtdir. Bəzən elə şairlərimiz var ki, mən açıdıram gənclərimizə aiddir ki, təbii ki, böyüklərimiz, ağsaqqallarımız məni bağışlayarlar, mən onlardan özür istəyirəm. Gənc şairlərimizin bəzi yazılarında savadsızlıq görürük, ondan ötürü ki, onların mütaliəsi yoxdur. Yəni, tarixi mütaliə yoxdur. Tarixi mütaliə şair üçün vacibdir, həqiqi mənada. Mən bir neçə şairin adını çəkə bilərəm, elə açıq-aşkar mən onların adını çəkirəm. Məsəl üçün, Hacı Səyyardır, Hacı Elşən Xəzərdir, Seyid Nurəddin Ağadır, misal üçün, Hacı Arif Buzonalıdır və s. Bu şairlərin yazılarında bir insan deyə bilməz ki, filan yerdə səhv elədi. Çünki niyə mən onların yəni münasibətdə oluruq və onların bir şeyi yazanda onun ən azından mütalə edilən məsələlər 4 dənə bir alimdən onu soruşurlar ki, bu məsələ burada necədir? Yəni, amma bu çox gözəldir, çünki dinləyicini artıq azğınlığa salmır. Yəni, bəli, düz bəli, bir xətt göstərir. Bu, böyük bir dənə şərtdir. Amma mən xoşlayıram tam səmimi danışmaq Aslan. Məndə bir xasiyyət var ki, mən əgər bir dənə əsəri oxusam, o mənim yadımda qalır. Amma bir çətinliklə qalır. Amma bir hadisəni əgər sən danışsan mənə, şifahi. O həmən anda məndə yaddaşımda eynə mən də möizəni dinləməyə çox xoşlayıram. Həqiqi mənada bəlkə əstəğfirullah bu biraz təkəbbürçülük çıxmasın. Yəni o qulaqcıqlar yəni, mən çalışıram gələ yatanda da hər hansı bir alimin ruhanının möizəsinə qulaq asıb yatıram və ya da görürsən ki bir dəfə beynimə düşəndə yəni səfər Məhərrəm ayından kənar aylarda görürsən ki hər hansı bir xanəndənin oxuduğu bir dənə Seyid Əzimdən bir qəzəldə ona qulaq asıram, yəni bu cür yatıram. Amma bu özü dənə mütaliədir. Mən yenə də sizə özlərin təşəkkürümü bildirirəm. Amma mənim bildiyimə görə Aslan sizin İmam Hüseyn Əsəlam haqqında gözəl bir şeiriniz var. Mən onu bir dəfə dinləmişəm. Amma çox istəyərdim ki, bu verilişimizdə onu deyəsiz. İnşallah. Dinləyicilərimizə inşallah bir İmam Hüseyn Əsəlamın Kərbəlasına bir nəzər salaq. Aslan Aşiqin qələmi ilə inşallah. Ya Allah. Ey Hüseyn kimdir deyən, tarixə get, eylə nəzər. Ey Hüseyn kimdir deyən, tarixə get, eylə nəzər. Aç kitablardakı peyğəmbər edən xütbəyə bax. Gör necə xətmi rəsul vermiş ona ali dəyər. Odur cənnətdə cavanlar ağası rütbəyə bax. Ey Hüseyn kimdir deyən, bəs bunu dərk eylə ki sən, o şücayət və hünər məktəbinin banisidir. Olsa da Zeynəb əsirlikdə bunu bil ki Hüseyn, bəşərin mənəvi azadlığının baisidir. Ey Hüseyn kimdir deyən, sən axı hardan biləsən, Hüseynin ruhu böyük mənəviyyat qaynağıdır. Hərəmi dərdə şəfadır, nə dilərsən, diləsən, çün onun yatdığı yer Kərbəla torpağıdır. Ey Hüseyn kimdir deyən, bir yol əzadar sən ol, ağamın müjdəsi var sadiq əzadarlarına. Ömrünün qədrini bil, bir dəfə zəvvar sən ol, çün şəfaətçidir məhşər günü zəvvarlarına. Hüseyn aşiqləri ətşan gecə gündüz yuxusuz, məşuqun eşqinə çöllərdə vətənsiz qaldı. Fəqət aslan, bunu dərd etmə Hüseyn qaldı susuz, sən suyun dərdini çək ki, su Hüseynsiz qaldı. Sən suyun dərdini çək ki, su Hüseynsiz qaldı. Gözəl, gözəl. Müəllim, Allah var eləsin, doğrudan da belədir, həqiqi mənada. Qoy, su dərd çəksin ki, onun Hüseyni əlindən getdi. Doğrudan da belədir. Və bir bənddə vurğu vurdunuz ki, Hüseyn aşiqləri. Artıq bu iki bir xət. Bir Hüseyn aşiqləri olub, kim 72 şühəda və əsiranı Kərbəla. Bir Kərbəlanın əsirləri, bir də şəhidləri ki, onlar İmam Hüseyn ağanın müdafiə etmək üçün və bu dini yaşaması üçün canlarından keçdilər, hətta əsir olmaqlılarına razı oldular, qollarına zənci vurulmaqlılarına razı oldular. Bu, İmam Hüseyn əleyhissalamın dövründə olan aşiqləridir və bugün də dövrün aşiqləri həm Məhərrəm ayını ehtiram edənlərdir və artıq sayca günlərimiz qalır. Mən bilirəm o aşiqlər ki, artıq
barmaq sayacan görəsən ərbəyinə yaxınlaşırıq, ərbəyinə yaxınlaşırıq. Qoy ərbəyin zəvvarları mən elə yeri gəlmişkən efir vasitəsilə ərbəyinə qədər hər gün dua eləyəcəm sizi. Siz də mənə dua edin, bizi dua edin inşallah ki, Allah hamımıza ərbəyin ziyarəti nəsib eləsin inşallah. Amin, inşallah. Aslan Kərbəlada olmusan yəqin ki. Bəli. Ərbəyində ya qeyri? Xeyr, İmam Hüseyn əs-salam Mövlud günündə. Mövlud günü hərəmin özündə olmuşam. Bəh, nə gözəl, elə böyük bir dənə səadətdir ki, ağanın viladətində, onun hərəmində olmaq böyük bir dənə Allahın lütfidir, Allahın rəhmətidir. Və Allah təala sizə ərbəyin ziyarəti nəsib eləsin, o gözəlliyi görəsiniz. Oradan da ki, o yolun yolçusu olanlar, mən Kərbəlada illər öncə olmuşdum və hər dəfə də ərbəyində gedənlərə belə deyirlər, ay belə piyada gedirik, ay belə maraqlıdır, ay belə yolda belə əzadardır, o eşq, o gözəllik. Mən olmamışdım. Amma keçən il, yəni keçən ilin ki, bu ilin ərbəyinində, ərimizdən gedən ərbəyində Allah nəsib elədi, getdim ərbəyin ziyarətinə. İnan ki, Allahdan gizlindir, bəndədən gizlindir, mən orada ağam Əvvəl Fəzl ağaya, mən orada söz verdim ki, ağa nə qədər ki Allah mənə ömür vəfa eləyib, nə qədər ki ayağımın üstündə dayana bilirəmsə, mən hər ərbəyində əhd bağlıram ki, sizin görüşünüzə, amma çağır söz gələrəm. Və çox güman ki, inşallah bu ildə adımız düşüb dəftərə, bu ildə zəvvar olacaq. Allahdan arzu edəm ki, sizə də ərbəyin zəvvarı olmaqlıq, bütün elə bizim əziyyətimizi çəkənlərə nəsib olsun, bütün xalqımıza nəsib olsun. Biz ərbəyinə getməklə ümid edirəm ki, həm özümüzə böyük bir dənə rəhmət və bağışlanmaq və eyni təqdirdə ərbəyin ziyarəti Aşuranın yaşamasıdır. Ərbəyin ziyarəti gələn ilin aşurasına bir hazırlıqdır. Allah Teala bizi İmam Hüseyn Əleyhisselamın eşqi ilə bu ildən ta o ilə qədər, bu eşq zərrə qədər soyumasın ki, artsın qəlbimizdə. Çalışıram, dua eləyəm ki, siz də bizləri dua eləyəsiniz. Aslan, deməli, verilişlərimizin birində İmam Hüseyn ağadan bir şeir demişdiniz və həm bizim istəyimizdən, həm dinləyicilərimizin istəyindən çox istəyərdik ki, o şeiri deyəsiniz inşallah. Yalla. Bizlər Hüseyn məktəbini öyrənmişik, zalimə baş əyməmişik, əymərik. Bizlər Hüseyn məktəbini öyrənmişik, zalimə baş əyməmişik, əymərik. Biz kişi tək cəngidə hərrənmişik, məzluma əl dəyməmişik, dəymərik. Qalmayıb heç vaxt gözümüz arxada, yox elə bir şey ki bizi qorxuda. Bir qapımız var, o da Babəlxuda. Başqa qapıyı döyməmişik, döymərik. Cəfəriyik, məzhəbimiz bəllidir. Mövqeyimiz, mənsəbimiz bəllidir. Gizli deyil mətləbimiz bəllidir. Biz ki, riya geyməmişik, geymərik. Haşimin əslindən olan kəslərik. Biz nə ədavət, nə də kim bəslərik. Hər kim ola, doğru yola səslərik, nifrin edib söyməmişik, söymərik. Qövmü Əli İbni Əbu Talibik. Düşmənimiz çoxdur, fəqət qalibik. Niyə? Çünki Hüseyn məktəbinə sahibik, qeyri səhab öyməmişik, öymərik. Aslan özün söylə müsəlmanlara, biz necəyik candan əziz canlara, yardım üçün üst tutan insanlara qarşımızı düyməmişik, düymərik. Bizlər Hüseyn məktəbini öyrənmişik, zalimə baş əyməmişik, əymərik. Biz əli tək cəngidə hərrənmişik, məzluma əl dəyməmişik, dəymərik. Məzluma əl dəyməmişik, dəymərik. Əhsən. Əhsən, min əhsən. Həqiqə mənada mən həmişə bu şeirdən bir böyük zövq almışam. İnsanın ruhiyyəsində, insanın yaşamasında nə boyda təsiri var bu gözəl şeirin. Mən aslan yenə də sənə sonsuz dərin təşəkkürümü bildirirəm. Allah kəsbi və ömrü və bərəkət versin qardaşım. Yenə deyirəm ki, yəni, sual yoxdur, fəqət gələcək nailiyyətlər inşallah. Mən istəyirəm ki, aslan aşiq, bax bir kitab. Belə bir fikrə düşmüşsünüz, yəni düşməmişsiniz? Bəli, fikrim də var. Fikrim də var ki, inşallah gələcəkdə bu yazdıqlarımızı bir toplam halda ərsiyə gətirək. Fəqət tezdir. Hələ ki, düzü özümü layiq bilmirəm ki, nəsə bir olsun. Çünki həm
belə deyək, kəmiyyət baxımından şeirlər yazılır çoxdur, amma biz ki, Əhl-i Beyti təmsil eləyirik, onları təbliğ eləyirik, onları məth eləyirik, onlara yazılan şeirlər əgər bir toplu alında, kitab alında çıxacaqsa, onların adı gözəldir, özü gözəldir deyə onlara yazılan da gözəl olmalıdır. Təbii. Mən şeirin sayı çoxdur deyə deyim, hə, bir kitablıq şeir var, çıxardım tez tələm tələsir ki, olsun Aslan Aşiqin kitabı. Xeyr, belə düşünmürəm. Mən istəyirəm ki, inşallah bir o, hər bir şairin, hər bir yazarın həyatında var ki, müəyyən hədd olur, o məqamda artıq düzdə istisnalar da olur, onunla işim yox. O məqam ki, gələndə bilirəm ki, Allah özü bir yol açacaq mənə ki, o toplu halımda çıxsın. Hərçənd şeirimiz az-çox var, amma belə deyək də, bu ki, kütləvi xarakteri daşıyacaq deyə və yaxud da mən Allah özü də şahiddir ki, mən hər yazılan şeiri onların şəninə olur cızma qara yazırıq. Onları, məsəl üçün, mövluddur deyə, hə, əlimdə bir şeir var, qaçım o mövludda bunu oxuyum, o cür eləmərəm. Ta o, üstündən bir il keçər, iki il keçər, üç il keçər, ta cilalanınca. Niyə? Çünki bunlar ki, gözəldirlər, bunlara yazılan söz də gözəl olmalıdır. Yəni, istər, məndə bir xüsusiyyət də var ki, hərçənd insan özü-özün bəyənməz, ancaq bu xüsusiyyətimi bəyənirəm ki, bir şeir olanda məndə ikili yanaşmam var ona. Bir dini baxışla, mütləq hər hansı bir dini ilahiyyatçımıza və yaxud da ruhani qardaşlarımıza müraciət edirəm ki, ola bilər mənim elmim naqisdir bu sahədə. Kömək olsunlar, dəstək olsun. Ola bilər şeirdə çıxdım, oxudum, səhər birim dedilər ki, bunun sözünə bax, ya ağzından çıxan ifadəyə bax, tamam yanlış fikirdir, tamam tarixi səhv deyib. Bu bir, ikinci bir yanaşmam da odur ki, yazdığımı ustad şairlərimizə göstərərəm. Yəni, bu iki seçim istiqamət mütləq mənim şeirlərimdə nəzər olur da. Ən başlıca nəzər deyir ki, Allahın öz lütfidir, Əhl-i Beytin nəzəridir, o başqa. Amma götürsək, o, belə deyək, ustad şairə və dəyərli ruhanilərimizə həmişə mənim ehtiyacım olub. Hər şeirimdə onların bir, belə deyim də, nəzəri var. Gözəl. Vallahi özü də elə bu sənətin, bu yolun, bu işin inkişafında böyük bir dənə təsiri var ki, çünki təbii ki, biz, yəni məddahlar, şairlər, təbii ki, Əhl-i Beytin, demirəm, yolunu davam etdiririk, amma ən azından onların şəninə nəsə yazılır, nəsə oxuyuruq, bunlar hamısı redaktor olunmalıdır. Və təbii ki, bunlar hamısı böyüklə, savadlı ilə istər, alimlə istər, şairlə yeri gəlmişkən istər, ilahi mahnı oxuyanlar, bəstəkarla bunlar məsləhətləşilməlidir. Mən bu yolda bir daha sizlərə uğur diləyirəm inşallah. Təbii ki, artıq verilişimizin axır dəqiqələrinə yetişirik. Mən bir daha çox dəyərli müəllimimizə, Aslan Aşiqə öz dərin təşəkkürümü bildirirəm. Allah onun aşiqliyini heç vaxt əlindən almasın, qoy həmişə o Əhl-i Beytə, Allaha aşiq olan necə ki, bu təxəllüslə yaşayır, elə bu sevgilə də bir ömür yaşayıb, inşallah istədiklərinə qovuşsun, Əhl-i Beytə qovuşsun inşallah. Və mən yenə də sonda sizə öz dərin təşəkkürümü bildirirəm. Allahdan sizlərə rəhmət diləyirəm, Allahdan sizlərə ruzi, bərəkət, mənəviyyat diləyirəm. Qoy özünüz və ailəniz Əhl-i Beytin yolunda və yetişdirdiyiniz tələbələr Əhl-i Beytin yolunda sabit qədəm olsun. Təşəkkür edirəm, minnətdarlığımı bildirirəm sizlərə və sonda həm sözünüzü eşidik, həm də mən bunu deyirəm ki, Məhərrəm günləridir, bayaqları, yəni veriliş başlamazdan əvvəl müəllim mənə dedi ki, Hacı, mən verilişdə sonda Həzrəti Əbbası şeirimlə verilişə dəvət edəcəm. Amma mən sizlərə deyirəm, Allaha əmanət olun. Allahın lütfi, nəzəri, rəhməti sizlərlə olsun. Gələn həftənin bugünkü gününə qədər qəlbiniz əzalı, ürəyiniz İmam Hüseynin eşqi ilə döyülsün inşallah. Sağ və salamat qalın, dualarınızda bizləri unutmayın. Gələn həftənin bugünkü günü görüşmək ümidiylə söz şairimizindir. Mən də sonda Hacı bir daha vurğulamaq istəyirəm ki, bizim Qlobal TV-nin rəhbərliyinə, onun bütün xidmətçilərinə və sizin kimi dəyərli qardaşlarımıza dəyərli minnətdarlığımı bildirirəm ki, həqiqətən belə deyək də, dəfələrləndir ki, sizin verilişin qonağı oluram və hər dəfə çağırılanda böyük məmnuniyyətlə, yəni böyük fərəh hissi ilə ki... Təşəkkür edirəm, dəvətimizi həmişə qəbul eləmişsiniz, təşəkkür edirəm sizə inşallah. Siz də çox sağ olun ki, sahib çağırırsınız, dəvət eləyirsiniz. Bizə də həqiqətən bu, necə deyərək,
çox xoş olur ki, yəni ən azından şeirlərimizi baxmayanda bu kütləvi informasiya vasitəsi ilə bir şeydir ki, biz yazdıq şeiri. Amma bizə düşən yazmaqsa, sizə düşən bunun təbliğatı üçün şərait yaratmaqdır. O nöqtəyi nəzərdən şairə gəlir onun sağlığında dəyər vermək lazımdır. Sağlığında dəyər verən insanlara biz də bunu çalışdıq yerinə yetirək və bu yazılar da niyə yatıb qalmaq? Bu yayılmalıdır, bilinməlidir ki, gör bizim nə kimi gözəl, həm müəllimimiz var, həm şairimiz var. Buyurun, əzim. Ya Allah, ya Allah. Könlümə həmdəm, ya Əbəlfəs. Aşiqəm hərdəm, ya Əbəlfəs. Könlümə həmdəm, ya Əbəlfəs. Aşiqəm hərdəm, ya Əbəlfəs. Var sənə sevgim, mənə bəsdir. Yox mənə dərd qəm, ya Əbəlfəs. Əhdinə sadiq, necə qaldın? Tanrı gözündə sən ucaldın. Babəl həvaic adın aldın. Dərdlərə məlhəm, ya Əbəlfəs. Cisminə min dərd sitəm oldu. Qolların əddal qələm oldu. Qeyrətin enməz ələm oldu. İmanı möhkəm, ya Əbəlfəs. Matəmi qavrəv geyərəm mən, şövqləsinə döyərəm mən. Ta nəfəsim var, deyərəm mən. Həm ya Hüseyn, həm ya Əbəlfəs. Həm ya Hüseyn, həm ya Əbəlfəs.